Maldivdəki parıldayan çimərlik. Sanki göydəki ulduzlar Vatu adasına üzməyə düşüblər. Bu qeyri-adi məkan yerli sakinlərin ulduz dənizi adlandırdığı fenomen nəticəsində dünyada tanınıb. Qaranlıq düşəndə adanın sahilini yuyan Hind okeanının suları parlaq mavi rəngdə sayrışmağa başlayır. Bu parıltını dinoflagiliatlar, yəni sudakı bir hüceyrəli fitoplanktonlar yaradırlar. Fitoplankton təhlükə hiss edəndə onun tərkibindəki lüsiferin adlı maddə oksilüsiferinə çevrilir ki, bu da bax bu cür mavi sayrışma verir. Bu yolla da fitoplankton onu ov edən xırda xərçəng kimləri qorxudur. Bu canlılar istənilən digər stres şəraitinə də bioluminesensiya ilə cavab verirlər. Məsələn, dənizin dalğalanmasına, güclü küləyə və hətta insan toxunuşuna da bu cür reaksiya görmək olar. Ona görə də Vatu adasının sahilində yeridikcə özünüzdən sonra sayrışan izlər görə bilərsiniz. Vatunun parıldayan çimərliyi nə qədər heyrətamiz görünsə də, burada uzun müddət çimmək məsləhət deyil. Dinoflagellata allergiyanız ola bilər.